Körpə ölümləri. Övladımı doğulan kimi öldürdülər, verdilər mənim əlimə. Sağlam uşaq doğulandan sonra ölmə ehtimalı bu 100% ola bilməz belə bir şey. Bu sözün həqiqi mənasında zorla dartdılar, çıxartdılar və travma vurdular uşağa. Uşağın ölüm səbəbi araşdırılmadan uşaq öldü deyib uşağı verib göndərmək olmaz. Deməli uşağının birinci düşməni elə sən anasan. Əsas ölən yeni doğan uşaqlar vaxtına əvvəl doğulmuş uşaqlar. Valideyn məsuliyyəti deyilən bir anlayış yoxdur. İnternetlə hamiləlik keçirir bizim qadınlar. Evdə bir uşağı var və yaxud ikisi var. Allah eləməsə üçüncüsü də olanda buna o qədər layiqiyyət yanaşır. İstəyir imkanlı, istəyir imkansız. Əvvəlki illərlə nəzərən uşaq ölümləri çox azalıb. İrəliləyiş var, amma əlbəttə ki problemlər var.